Hindistanın qəbul etdiyi yeni qərar dünyanı daha bir böhranla üz-üzə qoyub. Qərarın nə ilə bağlı olduğu bir qədər sonra. İndi isə anonslara nəzər salaq. Fransa artıq mənzərədə yoxdur. Prezident İlham Əliyev sülh danışıqlarının Brüssel formatından söz açdı. Dünya növbəti qida böhranı ilə üz-üzə. Hindistan düyü ixracına məhdudiyyət qoydu. Onun xəstəliyi başqa idi, gərək həkimlər də biraz səhlənkarlıq elədi bu işdə. Tibb işçiləri səhlənkarlığa görə niyə cəzalandırılmır? İndi isə daha ətraflı. Ötən gün Şuşa Qlobal Media Forumunun açılış mərasimində çıxış edən Prezident İlham Əliyev sülh danışıqlarının Brüssel formatından da danışıb. Dövlət başçısı prosesdə vasitəçi olaraq Rusiya və Amerika Birləşmiş Ştatlarının olduğunu deyib. Burada iki prosesimiz var vasitəçilərlə bağlı. Biri Azərbaycan və Ermənistanladır. Birbaşa orada Rusiya və ABŞ var vasitəçi olaraq. Eyni zamanda da Brüssel formatımız var. Bu rəsmi danışıqlar formatı deyil. Çünki danışıqlar Xarici İşlər Nazirləri arasında aparılır və onların heyətləri və ekspertlər səviyyəsində. Brüssel formatı isə bir balaca əlavə, dəstək verici bir mexanizmdir ki, Ermənistan və Azərbaycan liderləri təmas qursunlar. Bugünə qədər hesab edirəm ki, o müəyyən dərəcədə uğurlu olubdur. Bu formatlar arasında müəyyən Minsk qrupu ilə bu formatın fərqi ondan ibarətdir ki, Minsk qrupunda orada üzvün biri Fransaydı. Bugün isə Fransa artıq mənzərədə yoxdur. Avropada isə Avropa formatında isə o qədər də rəsmi vasitəçi deyil. Müəyyən bir, mən onu bir faktor adlandırardım. Hansı ki, müəyyən təzyiqləri aradan qaldırır, gərginliyi götürür və iki lider bir-biri ilə danışsın və bir-birinin mövqeyini daha yaxşı başa düşsün. Prezident İlham Əliyev həmçinin sülh müqaviləsinin region üçün əhəmiyyətindən söz açıb. Dövlət başçısının sözlərinə görə sənəd imzalanacağı halda bu Cənubi Qafqazı yüksək risk zonasından çıxarmış olacaq. Ermənistanla münasibətlərin tənzimlənməsində də biz sülh müqaviləsinin imzalanmasına çıxsaq, bu ümumiyyətlə vəziyyəti Cənubi Qafqazda sağlamlaşdıracaqdır. Və Cənubi Qafqazı yüksək risk zonasından çıxarmış olacaqdır. Çünki yüksək risk zonası tək ekspertlərin qiyməti deyil. Bu, həmçinin reytingdir, reytinglərdir, kreditlənmə imkanlarıdır. Bunlar birbaşa olaraq xarici sərmayələrlə bağlı məsələdir, xüsusilə indi. Investorlar ilk növbədə potensial və mümkün riskləri nəzərə alırlar, gözə alırlar. Ermənistanla münasibətlərin tənzimlənməsi bu sualı gündəmdən çıxaracaqdır. Həm bizim iqtisadiyyat, həm Ermənistan iqtisadiyyatı üçün və ümumiyyətlə münasibətlərin normallaşması və daha bütöv olaraq, miqyası olaraq planların gerçəkləşdirilməsinə imkan verəcəkdir. Həmçinin bizə bu qədər müdafiə potensialından bağlı maliyyələşdirməyə ehtiyac qalmayacaqdır. Odur ki, müəyyən maliyyə resursları ixtiyarımızda sərbəst olacaqdır və qeyri-energetika sahəsində də mən məhz Qarabağı və Şərq Zəngəzuru görürəm. Çünki təbii və iqlim şəraitinə görə, turizm potensialına görə, kənd təsarifatı və həmçinin yenilənə bilən enerji mənbələri resurslarına görə, potensialına görə region ciddi olaraq bizim ümumi daxili məhsula artım təmin edəcəkdir. Misal üçün qeyd edim, növbəti ilin sonuna qədər 30 hidroelektrostansiyasının 200 megavat gücündə olan və tamamlayacaq, artıq 50 megavat istismara verilmişdir. Müqayisə üçün, mən biraz ola bilsin ki, təfərrüata varıram, amma ola bilsin ki, sizin üçün maraqlı ola bilər.
Hidrostansiyaların Qarabağda istifadə səmərəliliyi dəfələrlə istənilən Azərbaycanın digər bölgəsində daha yüksəkdir. Yəni təsəvvür edin ki, axın o qədər və su tutumu o qədər genişdir ki, çaylarda hər bir elektrostansiyada səmərəlilik göstəricisi istər buxar, qaz olsun, istər hidro olsun. Deməli belə. Müstəsna burada səmərəlilik səviyyəsi vardır. Yəni elektrik enerjisi olaraq Kəlbəcər-Laçın zonasını elə götürsək, olduqca yüksəkdir. Cəbrayıl rayonunda bir neçə aydan sonra günəş panelləri stansiyası 240 megavatlıq. Yəni bax təsəvvür edin, bu buna başlayacaq. Bu olduqca böyük enerji potensialıdır. Üstəgəl logistik mərkəz bir halda ki, Zəngəzur dəhlizini heç kim ləğv etməmişdir. Bu məsələ gündəmdə qalır və qalacaqdır. O vaxta qədər ki, o gerçəkləşdirilməyəcəkdir. Odur ki, bu olduqca böyük bir potensial açır. Yeri gəlmişkən qeyd edək ki, 4-cü sənaye inqilabı dövründə yeni media mövzusunda Şuşa Qlobal Media Forumu davam edir. Bugün nələr müzakirə olunub bu barədə mədəniyyət paytaxtımıza izam olan əməkdaşımız Orxan Qurbanov bizə məlumat verəcək. Salam Orxan, buyur, eşidirik səni. Salam Günay, hər vaxtınız xeyir. Növbəti dəfə sizi Azərbaycanın mədəniyyət paytaxtı Qədim Şuşa şəhərindən salamlayıram. Bəlisində qeyd etdiyiniz kimi, bugün media forumun ikinci günüdür. Qeyd eləmək istəyirəm ki, media forumun mövzusu 4-cü sənaye inqilabı dövründə yeni mediadır. Və bir çox ölkənin media nümayəndələri, media ekspertləri, eyni zamanda 30-dan artıq ölkənin dövlət informasiya agentlikləri, eyni zamanda yerli media nümayəndələri və rəhbərləri də bu media forumda iştirak edib. Səhər saatlarında media forumu öz işinə başladı və bir sıra məsələlər müzakirə edildi və elə hazırda da içərdə panel iclasları keçirilir və panel iclaslarında da hazırda mühüm media üçün bugünün medianın bugünü gələcəyə kommunikasiya əlaqələri, fake newslarla mübarizə, eyni zamanda dezinformasiyalarla mübarizə mövzularında içərdə müzakirələr aparılır. Qeyd eləmək istəyirəm ki, hazırda yanımda qonağımız var. Qonağımız Türkiyənin NTV kanalını xarici əlaqələr və xarici xəbərlər müdürü Ahmet Yeşiltəpədir. Hər vaxtınız xeyir, Ahmet bəy. Hayır olsun. Sağ olun, teşekkür ederim. Bildiğimiz kimi bugün hem de Azerbaycan'da medya günüdür. Azerbaycan medyasının yaranmasından düz 148 gün geçir ve Şuşa'da həmin bu gündə böyük bir qlobal media forumu keçirilir və mühüm məsələlər müzakirə olunur. Elə siz də bir iştirakçı kimi necə qiymətləndirirsiniz? Çox mühüm. Buradan bütün dünyaya, qlobalə, bütün küresel topluma bir mesaj veriliyor. O mesajı Cənab Prezident Aliyev, İlham Aliyev dün zaten verdi. Şuşa artık Azerbaycan'ındır dedi. Ve Azerbaycan her halükarda burayı abad etmeye kararlıdır. Ve Şuşa aslında uluslararası, yani beynəlmiləl toplumun, cemiyetin gözünün odağında. Fakat şu da bir gerçek. Burası artık bir bayrak kent haline, şehir haline geldi. Bu ne demek? Bu Şuşa abad ediliyor. Buradan Fizuli'den buraya gelirken yolda mezbelelik, harap edilmiş Ermenilerin mahvettiği bir coğrafyayı da gördük. Yani vatan dedikleri toprağa sahip çıkmamışlar. Meğer vatan değil belli ki. Fakat bir taraftan da diğer tarafta sürekli bir hummalı çalışma, faaliyet var. Yeni binalar çıkılıyor, inşa ediliyor. İşte burada bir otel, birkaç otel var. Yollar yapılıyor, havalimanları yapılıyor. Yani burada bir inkişaf eden bir ruh var. Bu ruh, yani Karabağ'ın ve Azerbaycan'ın bu topraklardaki hak sahibi olduğunun göstergesi. Bu global forumda da çok mühim, çok muteber, beynelmilel gazeteciler var ve onlar da burada gördüler ki hem tanışıklık ettik hep beraber, hem de bir taraftan da buradaki hakikati gördüler. Burası Azerbaycan'ın toprağı olmalı ki bu kadar büyük emekle, çabayla burayı berkitmeye, burayı ayağa kaldırmaya çalışan bir halk var, Azerbaycan halkı var. Herkes takdir etti buradaki olayı. Yani çok önemli mesajlar verildi buradan dünyaya bence.
Teşekkür ederim Ahmet Müəllim. Çok sağ olun size ve forumda iştirakınıza uğurlar arzu edirəm. Bəli, Cunay ile Ahmet Yeşiltepe'nin de qeyd elədiyi kimi forumun iştirakçıları Qarabağda ermənilərin 30 illik işğal dövründə törətdiyi dağıntıları ve geride koyduğumuz 3 il ərzində Azərbaycanın belə deyək, gördüyü bərpa ve quruculuq işlerini öz gözleriyle gördü ve bunlar dünyaya yeni mesajlardır desək yəqin yanılmarıq. Forum öz axarı ilə davam edir ve forum bugün de sabah da davam edəcək. Daha hansı məsələlər müzakirə olundu, hansı nəticələr əldə olundu, bu barədə siz və tamaşaçılarımızı növbəti buraxılış da yeniden məlumatlandıracağıq. Buyur Günay, söz sizdədir. Bir daha teşekkür ederik Orxan. Biz isə devam edirik. Bugün daha bir neçə ailə Laçına köçürülüb. Yurd yuvalarına dönən 79 nəfərdən ibarət 22 ailə Laçında vaxtıyla yaşadıkları, işğala son qoyulduqdan sonra dövlət başçısının göstərişi əsasında bərpa edilən və ya yenidən tikilən evlərdə məskunlaşacaqlar. Qayıdıram Laçına, Laçınımı qəşəng remont elətdiriblər. Gedib indi görəsə mənim evimi, məhətdər qalarsa. Laçına növbəti köç prosesi davam edir. Daha 22 ailə, 79 nəfər dədə-baba torpaqlarına qayıdır. Onların içində uşaqlıq, gənclik illərini Laçında keçirənlər də var. Bu doğma yeri heç vaxt görməyənlər də. 30 illik həsrətin və bu həsrətin sonunda doğma torpaqlara qayıdışın izlərini isə onların gözlərindən oxumaq olar. Laçına çıxanda mənim 5 yaşım var idi. Çox sevinirəm ki, qayıdıram vətənimə. Allah şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizə can sağlığı versin. Allah prezidentə can sağlığı versin ki, qayıdıq Laçına, çox sevişdim. Demişəm, düşəndə torpağımızdan öpəcəyim. Bir 10 metr belə ayaq yalın gedəcəyim. Bu günə şükür olsun ki, gedirik torpağımıza. Öz övladlarımla gedirəm. Onlar hamısı Laçınlı bağlılardır. Laçın haqqında hər şeyi bilirlər, danışmışıq. Anam da gedir bizlə. Ara gedəndə ancaq bağımıza, həyətimizə, hər yerə baxacaq. Atam həmişə mənə evdə danışırdı Laçın barədə. Mən də səbirsizliklə gözləyirdim ki, tez bir zamanda Laçına gedək. Bugün şükürlər olsun, vətənimizə qayıdırıq, torpağımıza qayıdırıq. Və ən sevindirici hal odur ki, anam da bizimlə qayıdır yaşlı vaxtında. Allah qismət elədi. Gedib babamızın evini görəcəyik. Ata babamızın qəbrini ziyarət edəcəyik. Bu gözəl hisslərə görə şəhidlərimizə borçluyuq, qazilərimizə borçluyuq. Şəhidlərimizə Allah rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Prezidentimizə güvənirik. İnşallah bu davamlı olar. Paytaxtın Binəqədi rayonunda qətl törədən şəxslə bağlı məhkəmə qərar verib. Belə ki, yaşlı qadını və onun qardaşı qızını öldürərək sonradan izi itirmək üçün evi yandıran şəxs ömürlük azadlıqdan məhrum edilib. Cinayətə səbəb isə qadının xəyanəti olub. Paytaxtın Binəqədi rayonunda mənzillərdən birində baş verən yanğın söndürüldükdən sonra mənzildə 2 meyit aşkarlanır. Kriminalistlərin hadisə yerində apardığı ilkin araşdırmalardan məlum olub ki, yanan mənzil Binəqədi qəsəbə sakini 1942-ci il təvəllüdlü Lətafət Əzizovaya məxsusdur. Yanmış mənzildən tapılan cəsədlər isə ev sahibəsi və onun qardaşı qızı 1984-cü il təvəllüdlü Güllü Behbudovaya aiddir. Meyitlərin üzərində xəsarətlərin olması kriminalistləri hər iki qadının qətlə yetirilərək yandırılması versiyası üzərində işləməyə vadar edib. Onların yaxın ətrafında aparılan istintaq əməliyyat tədbirləri zamanı hadisəni törətməkdə şübhəli bilinən əvvəllər həmin evdə usta kimi çalışmış və güllü ilə qeyri-rəsmi yaşayan 1971-ci il təvəllüdlü Vaqif Əliyev saxlanılıb. O ifadəsində törətdiyi hadisəni etiraf edib. Güllü ilə Vaqif arasında ilkin münasibətin yaranması hadisədən bir neçə il əvvəl Vaqifin Lətafətin mənzilində təmir işləri apararkən yaranıb. Güllü ilə mənzil kirayə tutaraq orada qeyri-rəsmi nikahda yaşamağa başlayıb. Bir müddət sonra Güllü bibisinin yalnız qaldığını əsas gətirərək mövcud vəziyyətə etirazını bildirib.
Tərəflər arasındakı ilik gərginlik də məhz bundan sonra başlayıb. Vaqif ifadəsində bildirib ki, o bu müddət ərzində Güllü ilə bir neçə dəfə danışmağa cəhd etsə də, qarşı tərəf BBC Lətafətin buna imkan vermədiyini deyib. Onların ayrı yaşadığı müddətdə Güllünün müəyyən danışıqları Vaqifdə ciddi şübhələr yaratmağa başlayıb. Onun qadına növbəti dəfə zəng etməsi isə şübhələrini bir daha təsdiqləyib. Belə ki, Güllü telefonu qaldırıb məşğul olduğu üçün danışa bilmədiyini deyib. Amma telefondan eşidilən səslərdən yanında yad kişinin olduğu aydınlaşıb. Vaqif bunu ondan soruşanda yanındakı şəxs telefonun dəstəyini Güllüdən alıb və onu təhqir eləməyə başlayıb. Həqiqətən də hazır cinsi əlaqədə olduğunu üzünə deyib. Bu telefon danışığından 2 gün sonra Vaqif yanacaq doldurma məntəqəsindən benzin alaraq Güllü ilə bibisinin yaşadığı evə yollanıb. Mənzilin girişində onu əvvəlcə Lətafət Əzizova qarşılayıb və söyməyə başlayıb. Lətafət əsa ilə Vaqifi vuran zaman Vaqifin əlindəki siqaret yerə düşür. Bu zaman Lətafət alışaraq yanmağa başlayır. Lətafətin bədəndəki bıçaq xəsarətlərinə gəlincə isə Vaqif Əliyev bildirib ki, bu mübahisə zamanı baş verib. Bilmədən qadına xəsarət yetirib. Güllü bibisinin yandığını görüb, ona yardım etməyə çalışsa da alov onu da bürüyüb. Vaqif isə bu zaman Güllüyə bir neçə bıçaq zərbəsi endirərək hadisə yerindən qaçıb. Amma uzağa gedə bilməyib. Hadisə yerindən bir qədər aralıda yolu keçərkən onu sərnişin avtobusu vurub. Yaxınlıqdakı insanların köməyi ilə Vaqif Əliyev bir saylı şəhər klinik xəstəxanasına çatdırılıb. Bakı Ağır Cinayətlər Məhkəməsində cinayət işinin məhkəmə istintaqı yekunlaşaraq təqsirləndirilən şəxs barəsində hökm çıxarılıb. Vaqif Əliyev özünü qismən təqsirli bilsə də, o ömürlük azadlıqdan məhrum edilib. Naxçıvanda isə ana və az yaşlı övladı Uzunoba gölünə düşüb. Bu zaman polis əməkdaşı Vüsal Quliyev onları xilas etməyə çalışıb. Az yaşlı xilas edilsə də, ana və polis suda boğulub. Naxçıvanda 13 yaşlı uşaq və onu xilas etməyə çalışan anası Uzunoba gölündə boğulma təhlükəsi ilə üzləşib. Bu zaman ailəsi ilə birlikdə gölün kənarında istirahat edən 41 yaşlı polis serjantı Vüsal Quliyev suya atılaraq 13 yaşlı uşağı xilas edib. Daha sonra uşağın anası 39 yaşlı Səadət Aslanını xilas etmək istəyərkən polis əməkdaşı da onunla birlikdə suda boğularaq ölüb. Uzunoba gölündə boğulan iki nəfərin meyiti artıq Naxçıvan Muxtar Respublika Xəstəxanasının morquna yerləşdirilib və Naxçıvan Şəhər Polis İdarəsinin əməkdaşı Quliyev Vüsal Əbifəzoğlu tərəfindən xilas olunan 2010-cu il təvəllüdlü Mehdiyev Murad Mahiroğlunun vəziyyətinin isə yaxşı olduğu Naxçıvan Muxtar Respublika Xəstəxanası tərəfindən məlumat verildi. Qeyd edək ki, hadisə Çimərik ərazisindən kənarda baş verib. Araşdırma aparılır. Hər il neçə insan həkim səhlənkarlığından ya dünyasını dəyişir, ya da sağlamlığını itirir. Hətta yaxınları tanımış aparıcı Natavan Babayevanın da tibb işçilərinin səhlənkarlığı səbəbindən dünyasını dəyişdiyini iddia edirlər. Maraqlıdır, insan ölümünə və ya sağlamlığını itirilməsinə səbəb olan həkimlərə qarşı hansı cəza tədbirləri görülür? Əməkdaşlarımız bu mövzunu araşdırıb, izləyək. Xəstəli bir, haradasa bir. İkildi, üçildi. O əvvəlin o xəstəliyinə müalicə eləmədilər. Ona dedilər, allergiyədir. Allergiyayla onu müalicə elədilər. Halbuki onun xəstəliyi başqa edərək, həkimlər də biraz sələnkarlıq elədi bu işdə. Yaxınları tanınmış jurnalist Natavan Babayevanın həkim səhlənkarlığı səbəbindən vəfat etdiyini iddia edir. Bir müddət əvvəl dünyasını dəyişən 16 yaşlı Ümid Əhmədovun ailəsi də övladlarının avtomobil qəzasından düşdükdən sonra yanlış əməliyyat olunduğunu bildirirdi. Təəssüflər olsun ki, bunlar ilk hadisə deyil. Hər il neçə insan məhz həkim səhv ucubatından ya dünyasını dəyişir, ya da sağlamlığını itirir. Bəs görəsən cinayət məcəlləsində belə tibb işçiləri ilə bağlı hansı cəzalar nəzərdə tutulur? Həkim səhvi ilə bağlı məsələyə hüquq mühafizə orqanlarında baxılarkən nə həmin işə baxan hakimin, müstəntiqin, prokurorun və yaxud da vəkilin belə xüsusi bilikləri olmur. Bu xüsusi bilik tələb edən məsələdir. Tibbi ekspertizanın rəyi əsasında həkimin səhv edib etməməsi qənaətinə gəlmək olur. Təcrübə onu göstərir ki, əksər hallarda həkim səhvi ilə bağlı məsələlərdə tibbi ekspertizanın rəyləri subyektiv xarakter daşıyır, daha çox həkimlərin səhvlərinin örtbasdır edilməsinə yönəlmiş olur. Bunun da yeganə yolu alternativ tibbi ekspertizaların, müstəqil tibbi ekspertizaların yaradılmasıdır ki, ən azı şəxs öncədən müraciət edib müəyyən səhvlərin, həkim səhvlərinin olmasını müstəqil ekspertiza yolu ilə müəyyən edə bilər.
Azərbaycan qanunvericiliyində həkim və yaxud tibb işçilərinin məsuliyyətsizliyi və səhlənkarlığı ilə əlaqədar maddə nəzərdə tutulmuşdur. Burada həm vəzifədən kənarlaşdırma, o cümlədən cinayət məsuliyyəti də nəzərdə tutulmuşdur. Həkim səhlənkarlığını və yaxud həkim səhvini müəyyənləşdirmək üçün həm vəzifə borcu, vəzifə öhdəlikləri, vəzifə təlimatları nəzərdə tutulmalıdır. Çox təəssüf ki, vəzifə təlimatları, vəzifə borcu hansı istiqamətdədir, hansı vəzifəni daşıyan, hansı prosesi icra edən həkimin hansı istiqamətdə addımlar atmasını müəyyənləşdirmək bir qədər çətindir. Xüsusən protokolların, müalicə protokollarının natamam olması və müalicə protokollarının tamamilə hazırlanmaması hüquq-mühafizə orqanlarının işini çətinləşdirir. İxtisaslaşmış xüsusi tibbi komissiyalar olur. Bunlar tibbi müalicənin, müayinənin protokola uyğun aparılıb-aparılmaması müəyyən edir. Bu cür komissiyalar dünyanın hər yerində bunu dəyərləndirir. İl ərzində neçə şəxsin həkim səhlənkarlığının qurbanı olduğu, həmçinin neçə tibbicisinin belə cinayətinin sübuta yetirildiyi ilə bağlı rəqəmləri isə öyrənə bilmədik. Aidiyyəti qurumların heç birindən bununla bağlı sualımıza aydınlıq gətirilmədi. Və sonda Hindistanda basmati növü istisnə olmaqla düyünün təmizlənmiş sortlarının ixracı qadağan edilib. Dünyada düyü ixracının 40%-ni həyata keçirən ölkənin bu addımı növbəti qida böhranı təhlükəsi yaradıb. Dünyada düyü ixracının 40%-ni həyata keçirən Hindistanın hakimiyyət orqanları basmati sortu istisna olmaqla bu məhsulun təmizlənmiş sortlarının ixracına qadağa qoyub. Ölkənin İstehlakçı Məsələləri və Ərzaq Paylanması Nazirliyi məlumatı yayıb ki, qadağan olunmuş düyü sortları ixrac edilən Hindistan məhsulunun 25%-ni təşkil edir. Vurğulanıb ki, bunda məqsəd Hindistan bazarını ağ düyü sortları ilə lazımi həcmdə təmin etmək, həmçinin daxili bazarda qiymət artımını yumşaltmaqdır. Nazirlikdən xatırladılıb ki, ötən ilin sentyabrında eyni səbəbdən daxili bazarda düyünün mövcud qiymətlərini aşağı salmaq məqsədi ilə 20%-li ixrac rüsumu tətbiq edilib. Buna baxmayaraq cari ilin aprel-iyun aylarında ölkədən ötən ilin müvafiq dövrü ilə müqayisədə 35% çox düyü ixrac edilib. Son bir ildə dünya bazarında düyünün topdan satış qiyməti 11,5% artıb. Rəsmi Dehli basmati istisna olmaqla ağ düyü sortlarının ixracına qoyulan məhdudiyyətlərin ölkədə qiymətlərin ucuzlaşmasına səbəb olacağını proqnozlaşdırır. Hindistanın bu addımından sonra dünya növbəti qida böhranı ilə üz-üzə qalır. Nəzərə alsaq ki, iyulun 17-sində də Rusiya taxıl sazişi ilə bağlı öhdəliklərini yerinə yetirməkdən imtina etdiyi üçün buğda, qarğıdalı və digər dənli bitkilərin dünyaya ixracında çətinliklər yaranıb. Ekspertlər düşünür ki, düyü alıcıları Tayland və Vyetnama yönələ bilər, amma bu da onlara Hindistandan qat-qat baha başa gələcək. Belə hörmətli tamaşaçılar, bu saat olan xəbərlərimiz bu qədər. Siz isə gördükləriniz və sizi narahat edən məsələlərlə bağlı qaynar xəttimizə müraciət edə bilərsiniz. Daim yenilənən xəbərlərimizi isə sosial şəbəkələrdən izləməyi unutmayın. Yeri gəlmişkən Milli Mətbuat Günü münasibəti ilə peşəsinə ləyaqətlə qulluq edən bütün həmkarlarımızı təbrik edirik. Sağ olun, qismət olsa, görüşərik.